Ermənistan silahlı qüvvələrinin bölmələrinin cəphənin Tovuz rayonu istiqamətindəki mövqelərimizi və yaşayış məntəqələrimizi atəşə yatdıqdan sonra Naxtəvan Muxtar Respublikasının sərhəd yanı bölgələrində düşmənin aktivləşməsi və ara sıra atəşkəs rejiminin pozulması halları müşahidə olunur. Bu mübarədə bir qaza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Belə ki, düşmən bölmələri iyulun 14-ü saat 22:15-dən saat 23:55-ədək və 15-i saat 01:20-dən başlayaraq səhər saatlarınadək müxtəlif iriçaplı silahlardan istifadə etməklə Şəhrur, Babək və Ordubad rayonları istiqamətində atəş aç rejimini pozub düşmən cavab atəşi ilə susdurulub Ermənistan silahlı qüvvələrinin bölmələrini Naxtəvan istiqamətində atəkləri dayandırmasına vadar etmək və cəza tədbirləri məqsədi ilə komanda müşahidə məntəqəsinə hərəkət edən hərbi nəqliyyat vasitəsi gölmələrimizin sərra saatəyi ilə məhv edilib. Əməliyyat şəraiti qoşunlarımızın tam nəzarətindədir.